Rusiya vətəndaşı Mikhail Aleksandrov barəsində beynəlxalq axtarış elan edilib. Baş prokurorluqdan verilən məlumata görə Mikhail Aleksandrovun təqsirləndirilən şəxs qismində cəlb edilməsi haqqında qərar qəbul edilərək barəsində həbs qəti imkan tədbiri seçilib. Bir sıra dövlətlərin səlahiyyətli orqanlarına təqsirləndirilən şəxsin həmin ölkələrin ərazisinə daxil olduqda dərhal tutularaq istintaqa cəlb edilməsi və Azərbaycana təhvil verilməsi məqsədi ilə müraciətlər göndərilib. Baş prokurorluq da cinayət işi üzrə intensiv istintaq tədbirləri davam edir.